Bu çox mühüm sual qardaşlar. Bugün yayılmış suallardandır. Ki bəzi insanlar qardaş sual verir ki, deyir uşağa demək olar mı ki, sənə qurban olum? Bu əziz və möhtərəm qardaşlar yayılmış münkər əməllərdən, pis əməllərdəndir. Uşağa sənə qurban olum demək olmaz. Çünki ən azından bu Allah Taala'ya qarşı pis ədəbdir. Pis ədəbdir. Sən uşağa qurban olum deyə bilməzsən. Peyğəmbər sallallahu əleyhi və səlləm bu elə bil ki, ant növlərindəndir. Bu ant növlərindəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm Ömər ibn Xattabın atasının başına and içdiyini görür və onu qadağan eləyir. Deyir ki, "Lə təhlifu bi abaikum və lə bi ummahatikum." Deyir, siz atalarınızın və analarınızın başına and içməyin. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim Allahdan başqasına and içərsə, o insan şərik qoşmuş olar. Təbii ki, Allahdan başqasına and içmək kiçik şirkdir. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, kim sizdən and içərsə, tək Allaha and içsin. Və bu antla ilgili qurban olum demək, bu hansı ki, uşağı oynatmaq zamanı işlədilir, altına girsin. Yəni ki, sənə ant verirəm ki, mən səni sevirəm kəlməsi kimi izah olunsun. Hər halda bu tərk olunmalıdır. Və bunu edən insan da mütləq tövbə etməlidir. O da düz deyil, o da bayaqki kimidir. Bəzi insanlar uşağına deyir ki, sənin ölüm qabağında, nə bilim, sənin üçün öləydin və s. kimi. Onların hamısı tərk olunması vacib olan sözlərdəndir. Kim bu sözləri deyirsə, tövbə etsin və bir daha bu sözləri tələffüz etməyə çalışmasın.